Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Maştağı Buzovna yolunda lider markete yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. 20 yaşayış sahəsi 110 kvadratdır. 128 nömrəli məktəbə yaxın məsafədə yerləşir. Sənədi sərəncamdır, kupçiyə gedən sənəddir. Həyətə 2 maşın rahatlıqla daxil olur. Evin 4 bir tərəfinə keçid mümkündür. Ətraf tam yaşayışdır. Marşrut yoluna da yaxın məsafədə yerləşir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Pol laminatdır. Evin istilik sistemi kombidir. Kombisi var. Sağ tərəfdə mətbəx, pəncərə səhətə baxır. Sol tərəfdə qonaq otağı, qonaq otağında pəncərə səhətə baxır. Ölçüsü 3.7-yə. Dəhlizdən solda bir otaq. Sağda ikinci yataq otağı. Dəhlizin sonunda sağda isə hamam və sanitar qoşulmuşdur. Birlikdə aksesuarlar quraşdırılıb hazırdır. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Maştağı Buzovna yolunda lider marketə yaxın məsafədə 2 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Ümumi yaşayış sahəsi 110 kvadratdır, pol laminatdır, qoşadaş inşa olunub, ətraf tam yaşayışda, mərkəzi yola yaxın məsafədə yerləşir, sənədi sərəncamdır, kupçiyə gedən sənəddir, qiymət videonun aşağı hissəsində qeyd olunub, əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.